Taleti temim zeydən Dəmirov Rəşaddır sizi narahat edən. Bizə simeta gəlir. Birinci baxış olub evlərə. Evlərə baxış olandan sonra bu ASKAM layihə deyilən fövqəladə halların ərzindədir. Oradan bizə kitab gəlir. Üstü peçatlı kitabdır. Kitabın da üstündə yazılır ki, qardaş, Ağş şəhərində baş vermiş təbii fəlakət nəticəsində ziyan dəymiş evlərdə zədələrin aradan qaldırılması. Biz də bu kitabı götürürük əlimizə, düşürük qapılara. Qapılara bir-bir, məsəl üçün, Əhmədov Əhməd, sən ev və dövlətin ayırdığı, sağ olsun dövlət, sağ olsun prezidentin humanistliyindəndir ki, Ağş rayonuna bunu verib. Vallahi heç bir rayonda belə bir şey yoxdur. Məsəl üçün, girirük evlərə, deyirik sən Əhmədov Əhməd, sənə məsəl üçün 150 kvadrat dam örtüyü verib, 80 kvadrat suaq verib, 30 kvadrat pol verib, 30 kvadrat padalok verib, 60 metrə nağıl verib və simetada göstərilən şeyləri biz qardaş hamısını eləyirik və eləməliyik. Çünki sabahların Maliyyə Naziri buna baxış keçirdəcək bu evlərə ki, sənə 80 kvadrat verib Əhmədov Əhmədin evində suağı, niyə 79, niyə 75 vurmuşsan? Əslində biz onu 81 vura bilərik, 81 vura bilərik, ancaq 79 vura bilmərik. Bizə bir, çox pis təsir edir. Mən Axsuluyam, Axsuda böyümüşəm. Axsu sakiniyəm, mən istəyirəm hər bir Axsu vətəndaşı yaxşı yaşasın, gözəl yaşasın, Axsulun hər biri üçün ev tikilsin. Ancaq yenə ona baxmayaraq, sağ olsun cənab prezident ki, Axsuya buna ayırıb, bunu verib. Bu, heç bir rayonda yoxdur belə şey, qardaş. Gedirsən evinə, bərbad vəziyyətdədir. Pol verir, padolok verir, dam örtüyü verir, suağın verir, malyarkasını verir. Vallah, göstərilən simetada nə varsa, biz onu eləyirik. Orada deyir ki, forma 2. Forma 2 səhə verilməlidir axı. Səhə simeta göstərilir. Orada danışır Dəmirov Əşan. Dəmirov Əşan oğluyam mən. Mənim qardaşım da gəlib burada kömək eləyir. Mən çox xaş edirəm. O evə baxış keçirdən bir yerdə. Görək orada kvadrat əskiydi, verilənə eləməmişik ki, yalan yerə niyə məlumat verir? Mən də o verdirərəm məhkəməyə. Mən də öz haqqımı tələb edirəm. Mən xahiş edirəm, çox xahiş edirəm, o evə baxış keçirilsin. Qardaş, bizə bax, kitab belə gəlir. Bu formada kitab gəlir. Kitabın üstündə oxun, xahiş edirəm. O mənimlə qardaşımın adını hallandırır burada. Mən də ona görə həqiqətən ki, mənim hüquqlarım, mənim niyə tapdanmalıdır ki? Kimsə mənə niyə şantaj eləməlidir ki? Haqq var, ədalət var. Atmayıb ora, mən də indi haqqımı tələb edirəm. Mən də verərəm məhkəməyə, öz haqqımı tələb edirəm ki, bu insan məni şantaj edir, məni hədələyir. Qardaş, ev burada, hansı küçədirsə, ev burada, bu evdir da. Talışov 60, Şirəliyev Vidadi İdris oğlu. Mən istəyirəm ki, onun evinə baxış keçirilsin. İcra hakimiyyətinin nümayəndələrlə, kimlər olur, fövqəladə halların nümayəndəsilə. Simetada verilənlən bir kvadrat əskidirsə, mən cəzamı çəkməyə hazıram. Hamımız kömək edirik, axsullar üçün biz işləyirik burada. Ancaq bir qiymət qoyan yoxdur, qardaş. Götürüb dalmışsa danışırlar, xahiş edirəm belə şeylərə fikir verməyəsiniz. Əgər yəni istəyirsinizsə də nəsə vermək, Axsu xəbərə. Onu bizi ilə bir məsləhətdaşın. Baxın, həqiqətən gedin, baxın, gəlin bizi çağırın, bunun simetasına baxın. Varsa simetasında əskiliyə, onda haqqınız var, siz nəsə yaza da bilərsiniz, ata da bilərsiniz. Mən çox xahiş edirəm, belə şeylərə yol verməyəm.